Hə, uşaqlar, hazırsınız? Sənin bu ürəyin var ya, birinci olacaqsan. Lazer hazır. Dur, yoxla, üzünü biraz düzəlt. Fəstin. Hazır olun. Işıq, musiqi, Lazer. Nəsə çatışmır, nəsə çatışmır. Qaqaş, gəl bura. Adın nədir? Çingiz. Hoş gördük, Çingiz. Sən olacaqsan robot. Tut bu Lazeri. Buraxırsan onun düz ürəyinə. Dur burada. Hazırsan? Hazırsan? Hı-hı. Hazırsan mənim ürəyim. Musiqi. İş. Sənə səs verməyənin əli qurusun. Avropa sənin üçün ağlayır, xəbərin var. Telefonu bloka düşdü. Necə oxudun? Hazırsınız? Salam. Onda isə getdi. Beşinci element axtarışında başlayırıq. Hər vaxtınız xeyir, əziz və dəyərli tamaşaçılarımız. Beşinci element yenə də efirdədir. Doğma Azərbaycanımızı dünyada təmsil etmək çox təəssüf ki, hər adama qismət olmur. Bugünkü qonağımız isə bu seçilmiş insanlardandır və bu son günlər ərzində hər birimizin öz ifası ilə sevimlisinə çevrilməyi bacardı. Sizə maraqlı gəldisə, o kimdir? Ona görə əlinizdəki işləri hal-hazırda bir kənara qoyun və Rider'ımızı izləyin, onu da görəcəksiniz qonağımız kimdir. Görkəmə çılğın olsa da, ifası bir o qədər həzin olan Ranar bu bayraqla sanki bizə nəsə demək istəyir. Hüsniyə də şəkli gətirməyinə gətirdi. Amma deyəsən, gözü dalıyıca qaldı axı. Maliksə deyir, qonaq ballı süddən başqa heç nə içmir. Kamilə də belə ecazkar görünürsə, bu gün nəsə xüsusi gündür. Və budur, qonağımız qrim otağına daxil olur. Yaraşığından bir daha əmin olmaq istəyən qonağımız ürəyi dola da oxşuyur, haa. Beləliklə, xanımlar və cənablar, Avroviziya 2019 müsabiqəsinin iştirakçısı Çingiz Mustafayev! Şərəf! Xoş gəldin, Çingiz. Xoş gördük. Ya bir maskaları çıxardaq da, adam danışmaq olmur, hə belə. Çingiz, xoş gəlmişsən. Xoş gördük, xoş gördük. İlk öncə onu gedirəm ki, çox xoşbəxtəm bu verişli olmaqdan. Çox sağ olun. Mənim üçün bu nömrə bir verişdir. Çox sağ ol. Gedelim ilk əvvəldən. Yeah. Və bizim verilişimizi bilmirəm, baxmısan yoxsa hər halda nömrə bir verilişdirsə, yəqin baxmışsan, baxmısan Çingiz. Ən verilişimizin kulminasiya anı vardı bizim verilişimizdə. O da Malikin bir dəqiqəsi rubrikasıdır. Aha. Bir dəqiqəsi rubrikası. Yəni verilişin kulminasiyası elə bundan ibarətdir. Bundan sonra hər şey bitir. Yəni veriliş bu rubrikanın üzərində bu. Çingiz, indi bilməyimin səbəbini anlayacaqsın. Aha. Bəli, bəli. Yəni kulminasiya elə bu. Onda başlayaq, ha? Bir dəqiqə o zinqromu basın. Mənə getdi. Çingiz Mustafayev 11 mart 91-ci ildə Moskvada anadan olub, 6 yaşında Qazaxa köçən Çingiz burada gitarda ifa etməyə öyrənib. 13 yaşında ailəsi ilə birgə Bakıya köçən Çingiz 2007-ci ildə 16 yaşında Yeni Ulduz yarışmasına qatılıb və yarışmasının qalibi olub. Çingiz Mustafayev daha sonra musiqi təhsilini İspaniyada davam etdirib. O, İspaniyada Cordoba yarışmasında çıxış edərək, orada da uğur qazanıb. Həmin illərdə onun Papuri söz və musiqisi özünə məxsus olan Xatirələr, Vətən Zəfəri mahnıları işıq üzü görüb. Çingiz Mustafayev 2009-cu ildən başlayaraq Sərhəd qrupu ilə birgə fəaliyyət göstərib. 2013-cü ildə Azərbaycanın Yurmalıda keçirilən Yeni Dalğa müsabiqəsində təmsil edib. Müsabiqə çərçivəsində Polina Gagarin ilə birgə səhnəni paylaşan Çingiz... Bax, bitti.
Polina Gagarina. Polina Gagarina. Ən maraqlı yerdə qurtardım. Polina Gagarina. Amma sən onu da davam elə. Hələ çoxlu-çoxlu məlumat var burada. Yəni çatdıra bilmədim. Sən Bəsimizdir. Əla idi. Hər şey çox gözəl idi, Malik. Gülün, gülün. Mənə gəlir ki, əsas məsələ indi Google-da olanlar deyil. Olarsan çıxardasan, nəhayət ki. Mənə gəlir ki, əsas məsələ o Google-da yazılanlar deyil. Əsas məsələ odur ki, Çingiz Mustafayev özünü bu onluqda hansı yerdə görürdü? Mən bütün insanların fikirlərini nəzərə alaraq özümü birinci yerdə görürdüm. Yəni, istər Avropaların, istər bizimkilərin fərqi yoxdur. Və həqiqətən, bu belədir. Yəni, istər səhnə, istər musiqi, mahnı, hər bir şey üstə səbədəydi. Ümumiyyətlə, mənə elə gəlir ki, üstünə, ilk Eurovision mahnı yarışması oldu bu il ki, harada ki, bu qədər texniki problemlər oldu, harada ki, sonda da ilk dəfə də belə bir şey işidirik ki, nəticələr dəyişilir, hər gün bir xəbər çıxır, gəx Çingiz aşağı düşür, gəx yuxarı qalxır. Ona görə hələ şansı itirmə. Yəni, gözləyirəm, hələ demədən var. Biri gördün ki, bir həftədən sonra artıq elan oldu ki, sən qalibsən. Qaranlar sözünə qüvvət bayaq özü də söylür ki, bu bugünün nəticələrdir, görək sabah nə olacaq mənim üçün. Gələn həftə, təbəssümünü gözləyirəm. Hələ də duayı mənə davam edirəm, ümid etməmişəm hələ. Niyə də yox yəni? Ümumiyyətlə, Çingizin imici dəyişdi, mahnın tərzi dəyişdi. Çingiz özü şəxsən dəyişdi, yoxsa yox? Çingiz, mənə niyə baxırsınız? Barmaqla sənə göstərir ona görə. Niyə görə Çingiz göstərir? Dəyişdi deyəndə mən birinci sənə göstərdim. Çünki niyə dəyişdi? Çingiz bir qırağa. Mənə üçün saçın həftədən bir dəyişdi. Gitaradan üçün mənə şey qoyurlar, həsrət qoydular mənə, qalaq qoydular. Yox, Çingiz insan kimi əlbəttə ki, dəyişmədi. Amma mənə elə gəlir ki, bir sənətçi kimi dəyişdi. Bu stili saxlayacaqsan artıq, yoxsa yenə də qayıdacaqsan o Çingizə? O Çingiz deyəndə artıq bir ilə yaxındır ki, artıq üslubumda dəyişikliklər eləmişdim. Yəni, Tənha Gəzən mahnım çıxdı, artıq bugün 6 milyon izləməsi var YouTube-da, çox sevildi. Ona qədər amma ancaq gitara ilə akustik mahnılar ifa edirdim, öz bəstələ deyim. Amma yəqin ki, bu yolu, yəni bu qədər əziyyət çəkilib, bu qədər öz uğurlu dəyişiklik olub. Yəni, bir var dəyişiklik olur uğursuz. Yox, çox uğurlu bir dəyişiklik olan yeri. Bu tərz sənə çox yaraşdı. Ümumiyyətlə, bu tərz Sam Smith-in tərzinə oxşayır biraz. Hardasa... Yox, əslində biz Sam Smith-i və yaxud heç kimi belə bir nümunə olaraq götürmürdük onu fikirləşəndə. Sadəcə olaraq özü alındı, bir artist seçildi mahnı və bu tandem olaraq bir obrazı yaratdı. Mən çox istədim sən bu tərzi saxlayasın, çünki bu mənim ən sevimli tərzlərindən biridir. Əyala. Məncə qoruyub saxlayacağım. Ürəyində vəziyyət necədir? Ürəyimdə vəziyyət, yəni 10 əməliyyatdan sonra artıq biraz problemim yarandı robotlardan sonra. Amma mən yazmışdım bizim qrupumuz var WhatsApp-da ki, yəni ən çox robotlar üçün darıxıram. Həqiqətən, yəni səhnədə mən tək idim, robotdan başqa kim yox idi. Hamı çıxırdı rəqqaslarına, hamı deyir. Amma mən 2 dənə robotum var idi, hansı ki, mənim o çətin anamda yanımdaydılar. Və ancaq onlar bilir mən nələr ki, nə istəyir. Yeri gəlmişkən, belə qeyd edin. Çox sağ olun, onu mənim üzərində əks eləmə. Çünki amma məşqdə belə bir an oldu ki, bu lazer, robotun fəaliyyəti. Nəyə görə Çingiz belə söylədi? Tamaşaçılar ola bilsin anlamadılar əməliyyat məsələsini. Çünki Çingiz söylür ki, bu lazer onun bədəninə düşəndə istilik verirdi, yandırırdı demək olar. Yəni güclü kifayət qədər güclü lazer idi. Bir an məşqdə lazer düzgün nöqtəyə, bəli, istiqamətə getmədi. Aha. Aşağı düşdü və əslində mənim xəbərim yox idi ondan, çünki mən oxuyurdum, yəni mən bura baxmırdım da. Çıxdım, səhnədən çıxdım, görürüm hamı gülür. Deyirəm, nə olub, nə baş verib də? Deyilə, xəbərim var, biz ürəyim düşmüşdü aşağıda, hə? Mən də o görüntünü atarım sizə, imkan olsa göstərərsiniz. Hər halda həyəcandan idi. Amma orada lazerlər də vaxtında açılmadı. Bu, o da texniki bir belə qısa qapanma baş vermişdi. Çünki İsraildə, sən deyirsən, nəticələr dəyişir, texniki səhvlər. Yəni, 2 həftədən çox İsraildə yaşadığından sonra ona artıq təəccüblənmirsən. Bəli. Oradakı tempi, insanların yaşam tərzi, onların hər şey münasibətini görəndən sonra. Və əslində orada xüsusi bir insan var idi ki, lazerlər və ümumiyyətlə hər bir ölkənin dekorasiyalarını yəni baxırdı ki, xarab olmasın, idarə edirdilər və s. Səhlənkarlıq, qoyublar dekorasiyamızı bir kənara, kabillər qalıb çöldə, kimsə də öz ağır dekorasiyasını aparıb onun üstündən və qısa qapanma baş vermişdi. O da səhnədə baş verdi, təsəvvür edin. Amma... Sən indi elə danışdın ki, öz yerli televiziyalarımızda baş verən elə bir vəziyyəti danışırsan. Yəni, Eurovision tarixində yəni, ağla gəlməyən bir şeydir ki, necə yəni, orada belə bir şey ola bilər? Eurovision tarixində demək düz deyil, tez-tez elə bir şey baş verir belə hallar. Sadəcə olaraq burada bəlkə daha çox idi. Amma çox önəmli bir gün idi həmən o gün, çünki müsiflər səs verirdi.
Bəs iş də ondadır. Mən də onu demək istəyirəm ki, çox təəccüblüdür ki, ən belə məsuliyyətli bir gündə bu şou demək olar ki, darmadağın olur və sizə elə gəlmir ki, bu təxribat idi? Yox, mənə elə gəlmir, çünki orada başqa ölkələrdə də, ümumi təşkilatda da o qədər xırda çatışmamazlıqlar var idi ki, o da səhlənkarlıqdan ibarət idi. Çingizin bir məşqində deməli səsi açılmadı, söylədilər ki, səs rejissoru unudub səs açmağı. İkinci məşqdə də kabel kəsildi, robotlar işləmədi. Nətər ola bilər? Sonra da səsləri dəyişdilər. Sonra da 7-dən 3-dür 8-ə. İndi də deyirsiniz ki, təxribat növbəsi nədir bu? Yəni ki, belə məsləhətdir də. Yəni ki, nəsə, çünki bax, bu Eurovision biz Sünəyə ilə danışırdıq qaydanda televizdən. Deyirəm, çox çətin anlar oldu da, çətinliklər oldu, bəzi məsələlər yolunda getmədi. Amma bunların hamısı elə bir ki, Allah təala düzüb qoşmuşdu ki, hər şey yaxşılığa doğru oldu. Yəni bu əmələ gələn problemlərin hamısı yaxşılığa doğru oldu. Düzdür, birinci yerə çıxa bilmədik. Amma hələ də yəni gözləyirik. Hələ ümid var. Hələ də ümid var, düzdür. Yox, ümumiyyətlə bu son baş verənləri nəzərə alanda elə birinci yerə olub olmamaq o qədər də önəmli deyil. Amma doğrudan hisslər möhtəşəmdir, çünki həqiqətən gəldiyim gündən bəri elə orada belə yarışma bitəndən sonra bir qələbə bir hissi var idi içimdə. Çünki yəni insanların verdiyi təpki, xaricilərin yaxınlaşıb dediyi sözlər. Yəni o havalimanında biz o qapıya gedənə qədər bəlkə bir 500 dəfə şəkil çəkdirdim başqa-başqa millətlərlə. Və baxdım ki, doğrudan da hər kəs eyni söz deyirdi ki, yəni siz necə oldu yəni 7-yə çıxdınız da, siz birinci olmalıydınız. Və burada da eyni, gəldim burada da eyni. Yəni bu doğrudan da çox önəmli bir şeydir. Əgər başqa cür olsaydı, biraz bəlkə də mən üstü hissi yaşayardım. İnsanlar desəydi ki, bu nədir, getdin, bizi bir abur elədin və s. Amma hamı razıdır. Yəni mən dünənlər kommentlərə baxıram, 1200-dən çox komment var axırıncı postumda. Bir nəfər baxdım ki, bəlkə nəsə neqativ yazan oldu. Bir nəfər neqativ yazan yox idi, həqiqətən. Bir nəfər. Ümumiyyətlə, Eurovision mahnı yarışmasında şov və mahnıdan əlavə artistin jurnalistlərlə necə ünsiyyət qurması vacib amildir. Və bu Çingizdə var idi. Amma onu da qeyd edim ki, hər artistdə qismət olmur ki, o da jurnalistlərə çox maraqlı olsun. Bu da çox qəribədir, çünki hətta hər şey yaxşı olanda həmişə tapırlar ki, mahnı yaxşı olanda deyirlər səhnə pisdir, səhnə yaxşı olanda mahnı pisdir, ikisi də yaxşı olanda artist pisdir. Amma burada nəsə... Bu bizim delegasiyanın həqiqətən uğurudur, çünki çox möhtəşəm şəkildə işləyirdik. Sən söylədə ən çox əziyyət çəkən orada kim oldu? Ürəyini bu belə həlak eləyən kim oldu? Yəni, əgər öhdəlik baxımdan, məsuliyyət baxımdan ən çox Hüsniyə stres yaşadı, çünki... Saçı da göyərdi, ağarmadı göyərdi. Əslində, mən onu deyim ki, bəlkə də Çingiz hətta Çingizə bu gəlib çatana qədər biz, yəni Hüsniyənin bir yaxın insanları olaraq deyə bilərik ki, bu insan nə qədər stres yaşadı, nə qədər əziyyət çəkdi. Bir an var idi ki, mən Hüsniyə ilə telefon bağlantısı elədim, bu can verirdi. Dedi ki, yataqdan qalxa bilmirəm. Mən artıq yoxam. Və indi danışmayacağıq hansı problemlər olmuşdu, nələr baş vermişdi, amma həqiqətən də Hüsniyə yox kimi bir şeydi. Biz artıq 5-ci elementi 4-cü aparıcı axtarırdı. Hər şey o qədər gözəl işləmişdik. Və təbii ki, bundan sonra yəni mənim də üzərimə böyük məsuliyyət düşürdü. Yəni mən düşünəndə ki, sən çıxırsan səhnəyə, səni 200 milyon izləyəcək, bu başqa bir məsuliyyət. Sən özün konsertin deyil bu, sən dövlətin təmsil edirsən, ikinci bir məsuliyyət. Və bu qədər komandanın qoyduğu əziyyət, yəni hər kəs ayrı-ayrılıqda öz peşəsinin professionalıdır. Düzdür, axırınız günü Sniyə gördü, biraz səsimdə problem var idi, məndə heç vaxt belə problem olmamışdı. Səs tellərimi yoxladı həkim, hər şey yerindədir. Heç bir ağrı yoxdur, heç nə yoxdur, amma səs elə bil ki, parça qoyublar, səs çıxmır. Çox qəribə bir hal idi. Bütün dualar, da nə bilim, da dərmanlar, səhnədən bir saat qabaq olan şeydir bu. Bu əsəbi gərginlikdir sadəcə. Hə, bilməndə heç vaxt elə şey olmamışdı. Xaçı əsəb də yox idi. Yəni göz bəlkə də o ola bilər. Çünki kommentlərdən belə oxudum ki, bu Ramazan ayında çox duelənlər var idi ki, birə çıxma. Hələ məni təbrik edənlər var idi, inansız. Hələ də eləyənlər var ki, bəs Allah sizə razı olsun, birinciliyi gətirmədiniz. Yəni onu belə yazanlar var. İnsanları necə cavablandırmaq olar ki? Bu mübarək Ramazan ayında inşallah birinci olmazsınız. Elə də yazılır. Və artıq o qədər normal qəbul edirəm kommentləri. Artıq 10 ildir bu işin içindəyəm. Və hətta arada çox o qədər dualar gəlib sənə. O qədər kreativ, neqativ şeylər, kommentlər gəlir ki, mən onları skrin edirəm, saxlayıram yadigar üçün, göstərirəm, dostlarıma göndərirəm. Çox maraqlı kommentlər gəlir. Çingiz, əslində indi biz çoxdan tanışıq. Mənə çox təəccüblü gəlir sənin bu gün dediyin sözlər, belə danışığın, fikrin. Mənə gəlir ki, başa düşə bilmirəm, sən həqiqətən də bu qədər dəyişmisən özün zamanla, yoxsa psixoloqlar işləyib üzərində? Çünki məncə sən tam başqa cür hər şeyə yanaşırdın. Var idi, onu deyək, amma çox olmadı bizimlə. Tez getdi. Elina xanıma hər kəs dözə bilmir. Özünə psixoloq lazım oldu, hə?
Ümumiyyətlə... Yox, sadəcə olaraq bir pasiyent yox, bir çox pasiyent var idi. O delegasiya deməli 30 nəfər 30-u da yük çox ağır idi ona görə. Hə. Amma mən yəni ki... Məndə heç bir problem yox idi. Hə, amma yox idi əslində. Hamısı Azərbaycana görə idi. Hamı istəyirdi ki, möhtəşəm, unudulmaz bir nömrə eləyək və bunu bacardıq həqiqətən. Yenə deyirəm, birinci yerə çıxmadı. Mən oyundan çox razıyam, çünki bu son illərdə heç bir dostumun xətrinə demək istəməzdim. Amma yadımda qalan nömrələr olmamışdı. Amma bu, mənə elə gəlir ki, həyatımdakı ilk ən əvvəldən və ən sona qədər və ən həyəcanla izlədiyim Eurovision yarışmasıydı. Yəni, 5-50 ekranın qarşısında və doğrudan çıxışın çox yadda qalan oldu. Yəni, hamımıza çox təşəkkürlər, dostlar. Yəni, bu o deyir ki, Eldar Qasımov artıq masamızda əyləşib. Eldar Qasımov onlar qalibdirlər. Söhbət onlardan getmir. Onlar Azərbaycanı ümumiyyətlə dünyaya tanıtdılar. Mən son 5 ildən də həm də danışdım. Bu ilki çıxış və bu ilki hazırlıq mən bir tamaşaçı olaraq böyük zövq aldım və çox bir də sənə baxırdım, mat qalırdım. Çünki başqa abı-havam var idi. Elə bil bir Drakul var idi səhnədə, elə bil bir qəhrəman var idi səhnədə. Kameralar dönür ətrafında. Özün də söyləmişkən ətrafda səni bəzəyən əlavə element dər yoxdur. Amma özün bir yaraşıq qatırdın, yəni ləzzət eləyirdi yəni. Əsas odur ki, mən bir sözü demək istəyirəm. Əsas mürəyyətəmiz olsun. Bilirsiniz ki, o əlbəttə ki, orada... Məncə, əslində keçməzdən öncə reklamlara keçək, fikirlərimizi bir qədər toparlayıq və davam eləyək. Hə, düzdür, eləyək. Reklamlar. Beşinci element efirdədir. Bugün bizim qonağımız Çingiz Mustafayevdir. Çingiz, mən mahnı haqqında danışmaq istəyirəm. Mahnı. Trus haqqında. Trus haqqında Trusu söylə. Həqiqət söylə. Həqiqəti söylə. Və onu da demək istəyirəm ki, ilk dəfədir səhv etmirəmsə, bu mahnı ilə sən dünya iTunes-un çartında 24-cü yerdə deyəsən. Tək mən yox, ümumiyyətlə Azərbaycan mənə gəlir ki, tarixində belə bir mahnı olmamışdı ki, yəni ifaçı olmamışdı ki, o dünya çartına düşsün. Mən birinci Avropa bilirdim, sonra baxanda ki, bu dünya çatıdır. Yəni orada baxdım, Lady Gaga gedir, Ed Sheeran yanadanla. Və inanılmaz xoş hissdir həqiqətən. Ən böyük dünya kampaniyaları, Universal kimi, Sony BMG kampaniyaları təbii ki, bu adı görürlər orada. Baxırlar, kimdir burada, bu haradan gəlib çıxıb bura. Madonna'dan bir təklif gəlsin sənə. Madonna xoşlamıram. Madonna orada oxuyana isnəyə bilir, mən çıxdım. Gördün, ucu Madonna xoşlamıram. Heç vaxt xoşlamamışam. Onun biraz tarixçəsini maraqlanmışam, ona görə. Madonna oxuyanı da tərk eləmişdi Green Room'u Çingiz. Mən ümumiyyətlə səs vermə gedəndə orada Green Room'da. Mən çıxdım, getdim, biraz hava alam filan aşağıda. O qədər bir əminlik var idi ki, birinci olacağım. Çünki bu son 10 gündə orada baş verənlər, ki, şəhərdə gəzirdim, xaricilərin reaksiyası. Yəni, təsəvvürün ki, Green Room'da başqa ölkənin komandalının üzvlər gəlirdi, mənə belə gizlində deyirdi ki, mahnı süperdi, sən birinci olacaqsın. Yəni, o dərəcədə möhtəşəm bir abuha var idi. Yəni ki, onsuz da mən birinciliyə köklənmişdim, hələ 4 ay bundan qabaqdan. Hələ mahnı yox idi, hələ işin yox idi, mən artıq birinciyə köklənmişdim. Və hər şey gedişatda gördüm ki, doğrudan da elə birinciliyə doğru gedir. Bilmirəm, niyə belə oldu. Yəni, təbii ki, mən daha yaxşı oxuya bilərdim, aydın məsələdir. Çünki insan istənilən ifaçı 50%-ni göstərə bilir səhnədə. Yəni, heç kim 100%-ni göstərə bilmir səhnədə. İstərsə, məsələn, həyəcanı var, stresi var, osu var, bu var. Yəni, sən 50-70% göstərə bilirsən. Bəlkə də 100 göstərə bilsəydim, biraz qabaqda ola bilərdi. Əslində, bilirsən, qalibiyyət məncə o qədər də vacib deyil. İlk növbədə... Əslində, mürəyyət təmiz olsun. O heç. O... Gündəlik həyatda da həmişə lazım olan bir şeydir. Sadəcə iş ondadır ki, əsas odur ki, yaxşı çıxış olsun və insanların qəlblərini fəth edə bilsin. Çünki həqiqətən də bu mahnı haqqında, sənin haqqında, sənin çıxışın haqqında hamı danışırdı. Hamı sənin birinci olmağında nə ki arzulurdu, əmin idi. Doğrudan da hamıda elə bir əminlik var idi və hətta mən öz eşitmişdim, Ermənistanın delegasiyası söyləmişdilər ki, Azərbaycan 2020 gələn il Eurovision mahnı yarışması Azərbaycanda keçiriləcək. Amma o qədər dedilər ki, çoxları bunu söyləyirdi. Ona ölkə ilə bir problem olmayıb orada. Yox, biz çox xoşa gəlməyəndə gələndə, havalimanında onlar da delegasiyanı keçirdilər. Çox maraqlıdır ki, mən çölə çıxırdım adam götürməyə. Hamısı ərinə verilədi mənə. Doğrudan. Yəni, bax, heç gözləmirdim onu. Bəli, final günü də gəlib yaxınlaşıb təbrik edirdilər. Hətta yarım finaldan finala keçəndə ermənilər keçməmişdilər, biz keçdik finala. Və konsertdən sonra Dilgəşin Bubble deyilən bir yer var, haradakinin bütün nümayəndə heyətləri olur. Orada yaxınlaşdılar və təbrik edədilər. Yavaş-yavaş ağıl gəlir başlar. İlk dəfədir ki, mənə elə gəlir ki, ümumiyyətlə, Eurovision mahnı yarışmasında Ermənistanın delegasiyası bu qədər təmkinli və özlərini yaxşı aparırdı. Bəli, ümumiyyətlə, demək lazımdır ki, onlar dəyişiblər. O mənada ki, bu vaxta qədər başqa nümayəndə heyətin rəhbəri var idi. Onlar
orada başqa adamlar gəlirdilər, amma deyəsən onların ictimai televiziyasında rəhbərlik dəyişib və yeni adamlar gəlib, cavan uşaqlar idi, hamısı da kifayət qədər adekvat idilər. Gəlib təbrik edirdilər, söyləyirdilər. Hər dəfə digər komandada provokasiyalar, kamramatlar olurdu, nəsə belə qəsdən hansı hərəkətlər edirdilər ki, dava olsun, nəsə onlara bir xas, amma bu dəfə nəsə fərqli bir şey oldu. Bu da Çingizin yəqin ki... Hamımızın, komandanın. Bütün bu yarışmada, bütün bu baş verənlərdə mənim üçün ən xoş olan odur ki, Çingizi ilk olaraq seçəndə və Truz mahnısı ilə seçəndə hər kəs deyirdi ki, bu böyük bir səhvdir, ifaçını sındırmaq olmaz, onun öz üslubu var, gitarası belə, o elə. Amma komanda olaraq hamı gördü və inandı ki, Çingizi başqa bir, çox heç kəsin tanımadığı, çox istedadlı, gözəl və güclü tərəfi var və həmin o tərəfi yarışmada göstərdik. Ona görə indi burdan həmin o söyləyən və deyinən adamlara özümü tutub demək istəyirəm. Shut up about it. Mən biraz indi mən Çingizi tərifləyim. Tərifləyim. Biz ümumiyyətlə bunun üçün yığışmışıq. Mor, mor, mor. Səs, görünüş və s. ağladı. Hamı bilir ki, bunlar çox vacib bir cəhətdir ki, səhnədə hər şey yaxşı olsun. Amma bir şey var ki, o hamıda olmur. Yəni, gözəlliyi də var çoxunda, səs də çıxıb yaxşı oxuyublar, deyilmirlər, amma alınmayıb. Mənə elə gəlir ki, Çingizdə çox qeyri-adi xarizma, çox gözəl xarizması və energetikası var. O səhnədə olanda energetikasını ötürürdü. Sən televizyon qarşısında oturub baxırdın və belə eləyirdin. Amma ki, olub ki, iştirakçı çıxıb, oxuyub, mahnı superdir, hər şey superdir. Klipdə də gördün ki, yaxşıdır. Amma səhnədə çıxıb belə poker face, heç nə yoxdur. Amma Çingizin super energetikası var idi və onu ötürə bilir. Amma Çingizin ətrafında heç nə yox idi. Nə rəqqaslar var idi, nə bir robotlarım var idi. Təkcə laser robotlarım var idi. Amma səhnəni zəbt edir. Yəni, amma axırıncı dəfə həqiqətən mən başa düşdüm ki, bu səhnə hər dəfə olan, hər gün olan bir şey deyil də. O ki, mənim səsimdə problemim çox stresdəydim. Yəni Hüsniyə ümumiyyətlə məni görmək istəmirdi ki, qorxurdu ki, yəni Hüsniyə də alıb səsər məni görsə. Artıq 1 saat qalıb, yarım saat qalıb, 20 dəqiqə qalıb, mən artıq yəni səs işləmir, fikirləşir necə olacaq. Səhət dostumuz var, gətirdi ayəti kürsü filan, dua filan da. Da eləmədiyim şey qalmadı orada. Çünki normal bir hal deyildi. Yəni, nə oldu? Yəni, 4 ay mən oxuyuram orada işləyirəm, bir dəfə xəstələnmədim, bir dəfə mənim səsimdə problem olmadı. Axırıncı günü, ən lazımlı gün mənim səsimdə problem oldu. Yəni, bu normal bir hal deyildi. Sözüm onda deyil. Başa düşdüm ki, mən prosta həzz almalıyam. Bu, mən orada gərgin olmaq istəmirəm. Heç nə fikirləşmək istəmirəm ki, səsim işləmir və yaxud nə bilim, görən neçənci olacağım. Və həqiqətən səhnəyə çıxdım. O qədər ləzzət aldım. Necə gəldin o işin? Çox çətindir. Çox rahat idim səhnədə. O qədər rahat idim. Ancaq enerjimi verirdim, verirdim. Gəlirdi enerji verirdim, gəlirdi verirdim. Belə bir sirkul gedirdi. Çox böyük həzz, 3 dəqiqə ərzində telefonları doldururdum da zaldakı telefonları. Çox böyük həzz aldım 3 dəqiqə ərzində. O dərəcədə ki, yaddadır mən sənə bir dəfə yaxınlaşdım, bir söz dedim. Dedim Çingiz, mən sənin yerində olsaydım ölərdim. O da mənim dilindən sən ölüm. O qədər belə rahat idi ki. Anar kimi çox adamlar gəlirdi, təsəlli vermək istəyirdi. O qoş sənin üçün çox çətin. Sən mənə necə yaşayırsan? Mənim başım andraj başlırdı ki, mən necə yaşayıram orada? Mən səs vermədə deyil, siz indi oradaydınız deyə qırağdan, kənardan bəzi şeyləri görə bilmirdiniz. Səs vermə zamanı ölkələri göstərirlər. Daha düşünürsən ki, həyəcanlanmayacaq dərəcədə bir magikan, bir hansısa bir komandadır və yaxud dövlətdir. Bir anormal hallara düşürlər uşaqlar, bəziləri göz yaxşı içində, yalvarış, səs vermə bitib artıq yəni. Amma yenə də aslı olmayaraq o reaksiyalar var. Bizim nümayəndə heyətini göstərirlər. Çingiz çox rahat və artıq ballar bilinəndə səs vermən. Çingizin üzündə həmin o belə qeyri-adi təbəssümü var deyə. O yarandı belə. Yəni, mən bunu da gözləmirdim. Bundan yüksəyini gözləyirdim. Şey, Allah bəlanızı versin. Elə bir ifadə var idi. Soyumama təbəssüm eləməliyəm. Yəni, bu başqa şansım yoxdur. Yox, o qədər rahat idim. Təsəllim ki, birinci, yəni, bilinirdi çox rahat idim. Yəni bilinirdi. Belə mühüm bir müsabiqənin finalisti olmaq, iştirakçısı olmaq hər bir kəsə qismət olmur. Və qismət olduqdan sonra da o 1 il, 4 ay, 6 ay, 8 ay yaşanan o həyat var. Şəxsi psixologlar, şəxsi komanda, şəxsi idman müəllimləri və s. və ilaxır üzərində daima və daima diqqət var. O artıq dünya ulduzları səviyyəsində olan bir anları deməyim, ayları yaşayırsa. Axır 10 gün 100% elə idi. Yəni ki, nə ki dünya, mənə heç dünya olacaq o həyatı yaşamır həqiqətən. Çünki inanılmaz bir komanda şəklində bir iş prosesi gedir ki, sən ona görə vəbşi məsuliyyət istəyirsən ki, yəni bu qədər insan sənə görə çalışır, əziyyət çəkir. Yəni elementə stilist olsun, başqası olsun da, üstünə gəl olsa fərqi yoxdur.
Sən məsuliyyətin 5 qat artır ki, yəni sən bunu yerə vura bilməzsən. Bu adamlar 3-4 aydır. Elə bir dənə məsəl əhqabəyə qədər onlar əllə tikirdilər. Yəni fərz eləyin ki, yəni o sapaşqılar var da yaxında. Hər bir şey yüksə səviyyədə idi. Amma mənə bunun digər tərəfi maraqlıdır. O biraz çətin bir prosesdir. Onu həzm eləmək, onu qəbul eləmək və sonra həyatı davam eləmək. Bəli. Və davam elədiyin təqdirdə çox rahatdır depresiya daha... düşmək. O qədər rahatdır. Yəni ölümə, intihara qədər çıxa bilər də bu məsələ həqiqətən. Yəni ər zəifsənsə. Sən özündə nəyi hiss edirsən? Yeni gəlmisən, hələ bəlkə müəyyən ifadələri var. Ancaq kövrəlirəm. Hərdən gözlərim dolur həqiqətən. Təyyarədə qaydanda da üstünə yəni bərabər biraz belə dolduq. Sırf ona görə ki darıxıram. Yəni o qədər özümə dostlar əldə elədim. Çox pis darıxıram. O qədər yaxın olduq. O qədər gözəl anları paylaşdıq. Mən görürdüm necə mən qucaqlayırdılar səhnədən qabaq və o süni bir qucaqlamaq deyildi, o pula görə deyildi, o işə görə deyildi. O sadəcə sevgi idi. Amma yola salanda Bəs o keçidi nə ilə doldurmaq kimi bir planların var? Düzdür, çətindir. Biz ümumiyyətlə öz cəmiyyəmizi də tanıyırıq, musiqi bazarımızı da tanıyırıq. Amma bir məqam var ki, mənə elə gəlir ki, Çingizə heç darıxmağa imkan verməyəcəklər. Nəyə görə? Çünki onun indi deyirlər, şokoladlı konfet, buket, nəsə belə bir period olur, sevgilər həyatında. Mənə elə gəlir ki, Çingizin də həyatda olacaq ki, yəni onu o qədər hər yerdə qarşılayacaq, o qədər təkliflər olacaq ki. Bu çox psixoloji bir gərginlikdir Eurovision, həqiqətən. Mən bilməzdim ki, mən bu qədər darıxa bilərəm. Bəlkə də hətta bilsəydim başdan bu qədər yəni məndə depressiya deyil, depressiya başqa şeydir. Yəni mən yarışmaya görə başa darıxmıram. Mən sırf yəni emosiyalar, sevgi, insanlar, yəni o məni çox istəyir. Ki mən görəm yenə bu haçansa yığılacaq bir araya. Yəni mənim sabah üçün çox böyük bir büdcəm olsa, həqiqətən mən sırf onu həyata keçirərəm. Yəni həmin o deleqasiyanı, o insanları yığaram bir araya. Apararam xaşa. Yox, onu da istəmirəm. Xariciləri. Deleqasiyanın içindəki insanlar yadıma düşdü və xaşı təsəvvür elədi. Çox belə. Çingiz, özvü çıxsan, sənin top üçlüyün kimi idi favoritlərin? Yəni, Niderlanda mahsı oradan gözəl idi, mənim xoşuma gəlirdi. Amma yəni, heç kim gözlədiyim vermədi o. Yəni, səhnə, otur piyanoda, yəni ki, çox bəsit bir şey idi. Gözəl idi, birincilik deyildi, mən belə fikirləşirəm. İtaliya mahnısı çox super idi. Mən hələ 4 ay qabaq o ilk dəfə işləndim ki, bu birincidir 100%. Amma səhnədə, yəni ki, onun performansı məşqlərdə mən qulaq asırdım, heç Hüsniyyə də mənə arzulaşar. İfaları çox bərbad idi. Yəni orada Makedoniyanın çox gözəl səsi var idi. Yəni ki, bir dəfə də səhv olmadı. Amma digərləri yəni çox bərbad oxuyurlar. Yəni hamımız biz eleqans şəklində qulaq asırdıq ki, necə ola bilər? İkinci yarımfinal ümumiyyətlə çox zəif idi. O qədər pis oxuyurlar yəni. İtaliyalı Mahmud finalda çox yaxşı oxudu, çünki məşqlərdə çox pis oxuyurdu. Çox pis oxuyurdular. Yəni ona görə məndə vəhşi fikirləşdim ki, yəni birinci yer bizimdir. Yəni mən təbii ki, daha yaxşı çıxış eləyə bilərdim. Bu mənim 100%-im deyildi. Yəni mən məşqlərdə bundan qat-qat yaxşı oxuyurdum. Amma indi belə alındı. Çünki bu hər şey yaxşı idi. Yox, sən çıxışıma heç bir söz yoxdur, iradı yoxdur. Onu sən özün özünü necə deyirlər, belə özün özünə tənqidi yanaşırsan. Amma həmişə belədir. Həmişə yaxşını eləyə bilərsən, daha yaxşı eləyə bilərsən. Mən yəni bu həmişə məndə bir dəfə olmuş ki, mən səhnədən sonra çıxım, deyim ki, o dənə super oxudum. Heç vaxt belə bir şey olmayıb. Həmişə deyim ki, daha yaxşı ola bilər, daha yaxşı ola bilər. Bu yaxşı cəhətlərsindir. Mən Çingizdən sizinlə soruşmaq istəyirəm. Çingiz bundan qabaq Ukraynada Goals yarışmasında iştirak eləmişdi, sonra Novaya Valna yarışmasında iştirak eləmişdi və Eurovision. Bundan sonra görəsən Çingiz gedəcəksən yenə hansı yarışmaya? Hiç gözləmirdim bu sualı, amma yəni bundan böyük nə var ki? Var insə dünyada. Gəl onda belə eləyək. Dima Bilan. Yəni dünyada bundan böyük bir şey çıxsa, Eurovision təbii ki, ikinci dəfə Dima Bilanla Sergey Lazarevin təcrübəsini təkrarlayardı. Təkrarlayaram mən sözümü. Çünki bilirsiniz niyə? Mən deyim sizə. İndi bundan sonra kim gedəcəksə, o yeni bir təcrübədir. Sıfırdan onu hazırlamaq. Mən axı çox bu 4 ay ərzində çox böyük bir məktəb keçdim də Eurovision üçün. Yəni istər pressiyayla belə olmalıdır, flankəsən belə olmalıdır, səhnədə belə olmalıdır. Yəni hər şey artıq bilirəm də. Hazır bir produktam. Mən gəlirkən bu ölkə üçün, yəni mən özümü demirəm. Məndən qabaq gedənlər də ola bilər, fərqi yoxdur. Biz niyə? Çox növbəti il robotları işə salacaqsa. Yox, artıq robotlar olmayacaq. Növbəti ildə mən artıq robot kimi gedəcəm oraya. İfaçı üçün gedəcəm. Həqiqətən də əslində pis fikir deyil. Yox, yəni bu söhbət bir ildən gələn ildən getmir, 2 ildən sonra getmir. Yəni haçansa bu təkrarlana bilər. Yəni burada möcüzəvi bir şey yoxdur. Niyə də yox? Gözəl arzudur. Həyata keçməyin də çox adamlar istəyir. Amma şəxsən məndən soruşsalar, mən necə ki Çingizi yenidən və yenə də özüm üçün icat etdimsə, eləcə də bizim o qədər gənc, pırıl-pırıl, bir-birindən yaraşıqlı və şansa ehtiyacı olan uşaqlarımız var ki, onlar da getsinlər, özlərini tanıtsınlar və sonra böyük səhnələrdə parıldasınlar. Niyə də yox? Ya, mən çox istəyərim. Bu sırf ona görə ki, yəni bu möhtəşəm hissləri yenə yaşamaq üçün və bu dəfə alınmadı birinci yeri gətmək Azərbaycana. Amma bəlkə şansı bu qismət olar mənə. Çünki xaricilər də bunu yazırlar mənə. İnstagramdan baxıram.
Yəni bizimkilər yazılmamışdı, bu gözlənilənd. Amma xaricilər yazdılar ki, mən mütləq siz bir daha ölkənizi təmsil etməlisiniz bu yarışmada. Yəni bu çox xoşdur. Mən ümumiyyətlə bilmirəm bizim şəhərimiz tab gətirə bilərdimi buna. Bakı 2020, Formula 1 və Eurovision mahnı yarışması. Təsəvvürsüz hamısı biraz çox olardı əmələ gəlir. Biraz çox olardı, ona görə bəlkə tab gətirə bilərdi çünki artıq hər şey hazırdır. Aha. Əvvəlki kimi deyil, bütün otellər var, onda gözləyin də, hələ ümidimiz üzməyin. Qaldı, qaldı. Gələn həftə nəticə nə olacaq? Mənim bir balaca rubrikam var, Çingiz, mən indi onu eləyəcəm. Çox asandır. Sual verirəm, ondan birini seçirsən. Misal üçün, ax yoxsa qara? Okay. Desən, ya ax, ya qara və s. Amma iki versiyanı eləməyə cığallıq sayılır, olmaz. Okay. Getdik. Keçmiş ya gələcək? Gələcək. Uzun saç yoxsa qısa saç? Qısa saç. Öz bəstələrin yoxsa başqa mahnılar? Başqa mahnılar. Ürək ya ağıl? Ürək. Müğənni olaraq yaşlanmaq, yoxsa milyoner olaraq yaşlanmaq? İnsan olaraq. Yox. Ya okay, müğənni olaraq. Yaxşı. Gitara yoxsa saz? Gitara. Qısa salmaq yoxsa bağışlamaq? Bağışlamaq ancaq. Lady Gaga yoxsa Madonna? Madonna deyək də. İspan mahnıları yoxsa Azərbaycan mahnıları? Azərbaycan mahnıları. Samir Elnur dueti yoxsa Nigar Eldar dueti? Samir ilə Elnur dueti mahnıları. Bu qədər asla. Məndə bu qədər deyil. Sol tərəfdəki robot yoxsa sağ tərəfdəki robot? Mən onlara ad qoymuşdum bilirsiniz də. Məndə press konfransına soruşdular ki, bəs xarici soruşdu ki, bu robotların adları var. Mən özümü itirmədim, dedim Pakisə və İqbal. Doğrudan öyrəndim. Həqiqətən, hə. Sən orada istəyə bilirsin. İqbal da tanıyıram, Pakisə də mən tanımıram, tanımadım. Doğrudan tanımsın. Ən sevdiyim biridir, o da söyləyim. Ona görə mən biraz çox güldüm və çox xoşuma gəldi ki, sən robotlarından biri mənim sevdiyim bir insanın adıdır. Və Pakisələr üçün, İqballar üçün milli hal-hazırda biz reklama çıxmalıyıq, ona görə də onlar bizi gözləyir. Ona görə də yenə deyirlər matrisayı yandıra bilərəm reklamlar. Yandırın. Beşinci element davam edir. Görürsünüz ki, gözlüyüm artıq mənimlə bərabərdir. Bu deməkdir ki, Çingiz, bizim rubrikamız var. Qonağımız Çingiz Mustafayev bizimlə bərabərdir. Xoşdur səni görmək. Bilmirəm sənə nə qədər bizlə xoşdur. Çox. Amma rubrikamızdan sonra görək nələr baş verəcək. Aha. Rubrikamız çətin deyil. Asantı sual verirəm, amma sən cavab verməzdən öncə dostlarım sual cavab verirlər. Əgər sən onların da variantını seçə bilərsən. Aha. Çünki burada qalib də ola bilər üçündən biri. Aha. Və yaxud da söyləyə bilərsən ki, heç birinin variantı məni qane eləmədi. Mənim öz variantım budur. Okey. Okey? Lazım. Çingiz Mustafayevi Eurovision-da ən çox nə qıcıqlandırırdı? Ranar. Kançita. Hüsniyə. Kondisionerlər. Malik. Məncə lazerlər. Çingiz? Kançita. Bir xal, bir xal ranarda var. Çingiz Mustafayev özünün hansı xüsusiyyətini sevmir? Hüsniyə? Oy, mən bilmirəm. Mənə elə gəlir Çingiz özünü çox sevir. Malik? Səsin hərdən bir batmasını. Ranar? Error falan 404. Bax, həmin o vəziyyətini sevmir ki, bəzən özü də error verir. Hətta. Çingiz? Yəni ki, yenə Ranar qalibdir. Vaaav! Haqsızdır. Məncə artıq bizim yayları birlikdir. Ranar da. Hüsniyə. Amma bəlkə gələn dəyişdi də. Bəlkə gələn dəyişdi. Hüsniyə Malik biraz aktiv olun, belə olmaz uşaqlar. Çingiz Mustafayevın 1 milyon dolar olsaydı nə edərdi Malik? Yenidən ora qayıdıb Eurovision yaradardı. Aha, Hüsniyə? Biraz uğurladı mən fikirlərimdən. Amma ki, Çingiz özü söylədi də ki, nə vaxtsa böyük imkanı olsa, çoxlu pulu olsa, bu komandanı yenidən yığacaq ətrafına. Və xaş məclisi verəcək. Və xaş aparacaq amına. Əla. Ranar? Məncə, evsiz itlərə... Barınaq düzəldəcək. Bəli. Çingiz? İtləri desən öldürəcəm səni. Amma həqiqətini söylə. Tamaşaçı sənə bağışlamaz. Yəni bu mənim çoxdankı arzumdur. Yəni Ranar oxudu da, nə deyim? Çingiz Mustafayev yerli ifaçılardan kiminlə duet oxumaq istəyərdi? Malik. Mənim fikrimcə bu bir qadın olmalıdır. Gözəl olmalıdır. Gözəl olmalıdır. Bədən ölçüləri bu... 90-60-90. 90-60-90. Mən çox təəssüf ki, belə bir müğənni ifaçımız yoxdur. Səsi olmasa da olar. Deməli, belə bir ifaçımız yoxdur.
Axırda düzəltdim, ax səsi olmasa da olar dedim. Demək ki, var da. Var. Bilmiyorum, mən daha bu nöqtədə daha... Mən oralara girmək istəmirəm. Davam eləməyim mən. Ha, heç niyə? Hiç təsəvvürümə gətirə bilmirəm. Niyə? Turuzdan sonra təsəvvür edə bilmir. Bəlkə qabaqlı təsəvvür edə bilərdi, amma... Turuzdan... Uduzur dostlar. Dostlar uduzur, mən görəm. Bizim dostlarımız uduzur. Ranar. Dilara Kazımova ilə. Çingiz. Dilaradan yəni ki, xoşum gəlir. Yəni, bunu siz sözləşmişsiniz Ranarla? Yox, yox. Yəni yox, ki, o... Ranar elə bir yerim, yaralı yerindən dəydi ki, mən artıq... Yəni, ürəyim, mən xurd... Nə var kənsə? Yo, burada nəsə, mən çıxıb gedirəm və etiraz edirəm və şikayət etmək. Mən qalıram. Demədin axı. Çingiz Mustafayev heç kimə danışa bilmədiklərini kimə danışır? Bizə sual versən ona yox. Sizə üzümdən anlayarsınız kimə danışır. Ona görə bu tərəfə verirəm sualımı. Həm də bu profilim xoşuma gəldi Ranar. Kameraya oynayıram. O da sizin bu gözəl profilinizi söyləmək istəyirəm ki, itinə. Hüsniyə. Yaxın dostu İdrisə. Malik. Mamasına. Ya bu dəfə Hüsniyə artıq qalib gəldi. Olaraq, o da dostu deyəni mənə verdi. O necə bitinə danışmırsan? Yəni çünki danışıram, mən danışma başa düşmür. Yəni şey yoxdur, cavab yoxdur qarşı tərəfdən. Demədilər ki, cavab olmalıdır. Dedilər ki, mən danışırsan. 3-1 hesabı ilə Ranar qalib gəldi. İndi eynəyimi qartal. Sən də bir orfoqrafiya dərslərinə get. Bəli, Hüsniyə. Mənə başqa şey maraqlıdır. Gənclik illərin, deməsən, uşaqlıq illərin Qazax tərəflərdə keçib. Bəli. O qədər də asan keçməyib uşaqlıq illərin, doğrudurmu? Biraz çətinliklər mi olub, nə olub? Bu musiqiyə həvəs, kənddə böyümək və eyni zamanda səhnəyə maraq. Uşaqlıqdan mı səndə bu iddia vardı? Ümumiyyətlə, musiqidə necə məşğul olurdun o şəraitdə? Yəni, çox çətin idi. Çox çətin idi, çünki... Və niyə çətin keçib uşaqlıq illərin? Biz rayonda mərkəzdə qalsaq da, yəni bir yəni bu Bakı deyil də, istərsəniz kənd havasıdır. Yəni həyətdə toyuqlarımız filan, yəni ki, o pis deyil, həmişə pis deyil. Hə, yumurtanı gedirdilər, sər götürürdük. Yəni yemək heç bir problem yoxdur, tam orqanik idi yəni. Həyətdən dərirdik, hər şey yeyirdik. Çünki ağacın başında oynayan uşaqlıq o barədə məndə çox yaxşı keçib. Məktəbə də getməmişəm heç vaxt, oxumamışam orta məktəbə. Ona görə yəni uşaqlığım pikini yaşamışam yəni ki, mən heç vaxt arxaya qayıdanda peşman olacaq bir şey keçirmirəm. Mənim yanımda həmişə futbol oynayanda asfaltda oynurduq da. Biz mən baxırdım bu Ronaldo falan gol vuranda həmişə otluğa sürtlənər axı birə. Həmişə evə gəlirdim cırıq sırıqdı. Mən onu asfaltda eləyirdim. Üzün yaxşı yox. Yəni belə travmalarla böyümüş şey, amma çox super keçib uşaqlığım. Yəni mən çox razıyam. Yaxşı ki, elə Moskvada qalmamışıq həqiqətən. Bəlkə də Moskvada qalsaydım, nəsə indi bəs reperzi dolaşdım. Gələcəyim burada belə. Belə blogger falan. Hər şey ola bilərdi yəni. Hər şey ola bilərdi. Neçə yaşına sonra gəldin Bakıya ki, musiqi təhsilin falan? 14 yaşında. 14-dən sonra başladın musiqi ilə məşğul olmağa. Ona qədər məşğul olmadın? Yox, ona qədər gitara çalırdım özüm ancaq. Özün heç bir müəllim. Yəni Bəhruz müəllim vardı bizdə Qazaxda. O toy gitaraları var, qırmızı görmüsən yəqin. Elektro gitara, ondan. Başqa müəllim yox idi. Mən məcburən gedirdim. Bəs elektro gitara, yəni elektro gitara da öyrənmisən ilk? Hə, yəni ilk onda başlamışam. Muğamlar filan belə, yəni ki, mizrabı götürürdüm. Yəni, yaxşı bu. Əlbəttə. Söyüş söyənsən. Yəni məcə yox, amma bilir. Sevmirəm, amma çox hamı çox da qazaqlı olmadı ki. Hə. Nəsə mən də onda şübhələnirəm ki, nəsə nitodur. Çünki bir tərəf papa tərəf Gəncə tərəfə gedir. Amma nənəm onun yəni kitabını yazar. Hətta. Çox kreativ söyür. Yəni ki, inanılmaz kreativ söyür. Çox maraqlı şeylər fikirləşir. Yəni, baxır dilə... indi bizə. Nənə hal-hazırda bir sağlamda bir problem var. Son neçə aydır. Amma söyməyə davam edir yəni. O heç vaxt ona getmir. Dilini çıxışına bir baxa bilib. Yox. Yox, baxa bilmir. Yox, heç bilmir ki. Mən özüm heç rajonda olanda, səs vermə gedəndə, orada oturanda. Deyirəm, amma baxsaydı nə səyərdə? Heç mən bilmirdim orada nə baş verir, mən başım çıxmır. Kim hara nə səs verir? Sonra rahatım ki, birinci olacaq. Dedim ki, onda gəzirdim, gəlirdim, nə oldu? Kim ikinci yerdədir? Baxdım ikinci yerdə, əla, indi qalxacaq. Sonra düşdü yetinci yerə, bizə səs verdilər, 100 bal verdilər də. Hüsniyə yanımdadır, deyirəm, Hüsniyə, nə oldu da indi? Deyirəm, Hüsniyə, dayandı hər şey. Da bunlar artıq qalxmayacaq. Deyirəm, necə qalxmayacaq? Yəni yuxarı qalxmayacaq. Yox, deyirəm aşağı düşə bilərik də. Nə soram? Yəni yuxarı qalxmaq ki, mənim üçün çox qoydu bu. Necə yəni qutardı? Yarış davam edir, səs verim, amma bizdə artıq qutardı, biz artıq qalxmayacaq. Yəni bu orada artıq mən hiss elədim ki, my court döyünür. Bu dəfəki Təl-Əviv səyahətindən ən yadda qalan oldu ki, Təl-Əviv çox bahalı şəhərdir. Müqayisə üçün deyim, bir hamburgerin qiyməti 35 manat. ATV-dan bulvara getmək üçün taksidən istifadə edirsinizsə 50 manat,
Restoranda 3 dənə salat sifariş elədik, 2 dənə kokteyl, 300 manata yaxın. Necədir sizin üçün? Yadınızda qalardı? Çingiz, sən bu günləri bu veriliş vasitəsilə də bir şansın var ki, ürəyindən keçən bəlkə elə şeylər var ki, biz bu gün ötürə bilmirik sənə sual formasında. Nə düşünürsənsə bu sənin bir əlində olan vasitədir. İndən sonra Eurovision-da bəlkə də 50 dənə, 100 dənə ifaçı gedəcək. Mən bilirəm ki, heç kim mənim qədər bunun dadını çıxarda bilməz. Və bunun üçün yalnız insan dərk eləməyə bacarmalıdır. Mən dərk eləyirdim oradakı, mən haradayam və bugünkü gün dərk eləyirəm ki, mən nə yaşadım və bu çox önəmlidir. İnsan var ki, hələ gedir, oxuyur, gəlir, başa düşmür yenə də. Depresiya düşür, pis olur, amma dərk eləmir ki, nədən keçdi, hansı yolu keçdi. Mən bunu çox gözəl başa düşürəm və bir daha təşəkkür edirəm hər kəsə, Hüsniyə başda olmaqla. Hər şey çox möhtəşəm idi. Bu mənim beynimə yazıldı, bir ömür boyunca heç vaxt silinməyəcək. Nə yaxşı ki, mən bunu yaşadım. Və dəstək olan hər bir kəsə bir daha təşəkkür bildirmək istəyirəm. Dostlar, tanışlar və Moskvadan bizim Azərbaycanlı iş adamı Qod Nisanov da çox böyük dəstək oldu mənə. Bütün dəstək olub, olmaq istəyib, ola bilməyənlərə də hər kəsə təşəkkür bildirəm burdan. Və mən bura həqiqətən qalib içindən qayıtdım. Yəni, içim çox rahatdır və alnım açıqdır. Elə də varsan. Təşəkkürlər. Elə də varsan. Çingiz, maraqlıdır. Sən 5-ci elementin aparıcılarından biri olsaydın, heç Çingiz Mustafayeva hansı sualı verərdin? Utanmırsan iç saxlamağa. Utanmırsan iç saxlamağa? Utanmırsan iç saxlamağa, Çingiz? Yox. Heç utanmıram. Çox kreativ. Gəlin bu sualları artıq... Bu mənim sualım deyəsən, bu komentdən gələn suallardır. Mağnı oxuyaq da, sual verməyək, mağnı oxuyaq. Mən təkifəm ki, biraz da danışaq. Çingizin gitarası da buradadır. Gedmək istəmir. Ya, mən Malik görürəm ki, istəmir veliş qutarsın. Yəni, onun xatirini istəyirəm, biraz uzadaq. Ona görə biraz uzadırıq. Mən maksimum slow versiyada oxuyacam, bunu akustik versiyada. 42 dəqiqəlik versiyasını oxuyacam. So freaking bitter, but I gotta get through. I'm gonna get through. Keep it together. Be cool under pressure, 'cause she wants to break you. She wants to break you. Drink till I forget. She's on to the next. When the ghost starts screaming, right when they resonate, hear my heart confess. It's been so hard to bear, so shut up about it. Shut up about it. Just too hard to hear, so shut up about it. Shut up about it. Ooh, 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 oh. Shut up. Shut up about it. Ooh, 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 oh. Shut. Shut up about it. Out of the mirror, it's getting clearer. But the night of the blue, she crashes the room. Gotta remember, she is a killer with that freaking perfume. Girl, it's too soon. Drink till I forget. She's on to the next. And when the ghost starts screaming, right when they resonate, hear my heart confess. It's been so hard to bear, so shut up about it. Shut up. It's just too hard to hear, so shut up about it. Shut up about it.
məqamda port gəldi. Üstəki nədir onun? Üstəki sənin mikrofon. Orada əldə edə bilmədiyin mikrofon. Ala, bu da sənə 5-ci elementdən. Can, çox sağ olun. Çox sağ olun. Moruq Keykaos və gülüm. Bizim bəli, bizim gül butikindən bax belə təşəkkürlər. Yəni çox qəribə hiss yaşayıram gül götürəndə. Niyə? Niyə gərək? Adam qəribə hissidir özümü. Özə hər iki tərəfdən də. Mən orada manikürə göndərdilər. Anladıq. Yəni o his çox qəribə bir hissdir. O ki, əlini belə uzadırsan belə. Ay, özə bizim buketimiz iki tərəflidir gülümdən. Həm bu tərəfdən sən gülləri seyr eləyə bilərsən, həm də bu tərəfdən. Və indi bax gülü götürəndən də baxana qəribə bir şey əmələ gəlir. Fikir vermə, fikirsiz. Qəribə incinəşmə baş verir. Yəni, nə qədər də ki, kim tutmaqsan alınmır da, yəni ki, görüntü bozur hər şey. biz onu sənə verməmişik, biz vermişik ki, sən onun anava bizim adımızdan... Təşəkkür edirik, sağ olun, fayınız artıq olsun. Təşəkkür edirik ki, təşəkkür edirik ki... Çox sağ olun, və nədir sənin 5-ci elementin bizim ənənəvi sualımız, bizim verilişimiz bu sual verilməsə bitməyəcək? Yəni ki, dəyərlərim. Əla, əla, çox gözəl cavab. Çingiz çempion, Çingiz çempion, Çingiz çempion, Çingiz çempion, Çingiz çempion. Gələn həftə ola gözləyin. Çempion gələn həftə olacaq. Bir daha bütün şəxslərə və şirkətlərə təşəkkürümüzü bildirmək istəyirik ki, 5-ci elementə daim dəstək olurlar və öz adımızdan da istərdik bütün Çingiz Mustafayevın pərəstişkarlarına, ona dəstək olanlara, ona səs göndərənlərə, bütün dünya azərbaycanlılara təşəkkürümüzü bildirək. Çox sağ olun ki, varsınız. Çox sağ olun ki, indi 1-ciyə qədər çatdıra bilmədik, amma yenə də əsas o idi ki, Çingiz çox yüksək səviyyədə öz ölkəsini, öz vətənini təmsil edə bildi. O uşaqlar bilmirəm, amma doğrudan da razıyam Hüsniyə sənin dediklərindən də. Sən səhnədə deyirdin necə enerjini ötürməyi bacarır. Mən burada da onu, yəni, əməli başda hiss olunur ki, özün arxayındır, sözün arxayındır. Yaşadıqların dadını çıxartmaq biraz... Gülməyə mənə ya. Biraz o müəyyən yaşdan sonra insanlar başlayırlar ki, bizim keçmiş ağlımız olsaydı filan, daha dadını çıxardardım həyatım. Amma gənc yaşında o bu qədər rahat bunu söylür və bunu dərk edir. Valla, bravo ona. Və onu yaşayıb, hiss eləyibsə, bütün kletkalarından ötürübsə, mən məsəl üçün bəzi məqamlarda şey olurum ki, ay, da necə oldu, axı, mən getmədim, necə maraqlıdır bu il. O, əvvəldə şokoladları, şokolad xəstəsi, yəni mən bütün o, dirmədim, mən də Hüsniyə ilə bir otaqda qalardıq, ay, qucaqlayardım. O, bu divravizi keçirilir şokolada gerə. Şokolad var idi, düşməm yadımda deyil. Paylamırdılar pulsuz şokolad. Yevrovizyonda. Bilmir, yadımda deyil. Şokolad yemirdi yəni. Yox, o bir qırağı, amma doğrudan da çox olmaq istəyərdim sizinlə bir yerdə. Hiss edirəm ki, bu il həyəcan, emosiya, adrenalin ilə bərabər yaddaşımıza yazılacaq çox şeylər oldu. Mən isə Çingizə arzu eləyirəm. Mən Çingizi çox istəyirəm. Ona görə ona arzu eləyirəm ki, bu onun yalnız start nöqtəsi olsun Yevrovizyon. Əla. İnşallah. Da, əla, əla. Və eləcə də mən istəyərdim ki, Hüsniyə, mən heç vaxt sənə xoş sözlər deməmişəm, amma həqiqətən də bilirəm ki, bu il sən nə qədər əziyyət çəkdin. Ona görə bütün Çingizin pərəstişkarları tərəfindən istəyərdim sənə bir təşəkkür eləyim və alqış eləyək. Hüsniyə, bu da sənə... Bu yerdə sussaq yaxşıdır, sussaq. Hələlik, hələ ki, aləm dəyməyib bir-birdə. Bu cür mehribançılıqdır, biz gedək. Nəhayət ki, mən də bu verilişin qonağı oldum. Özümü çox xoşbəxt hiss edirəm. Yarışmadan sonra ki, bu verilişə gəldim ilk və möhtəşəm bir hissdir. Aparıcılar da ki, ana kəs bilir, hər kəsin sevimliləri pozitiv və möhtəşəm veriliş oldu. Yəni, mənə gəlir ki, yadda qalan veriliş oldu. Ən əsası budur ki, yadda qalan oldu.